Xalq artisti Ruya Axan açıq-saçıq paylaşımı ilə sükutu pozub. Yeni layihə haqqında izləyicilərinə Instagram hesabından məlumatlandıran məşhur müğənni piano arxasında gəlmə yaxınıma hashtag ilə yayımladığı qısa şortdakı fotosu ilə özündən söz etdirib. Ağlı qara açıq-saçıq foto ilə diqqətləri üzərinə cəmləyən Röyaya sosial şəbəkə istifadəçilərinin mənfi və xoşagülməz rəylərindən sığortalanmaq üçün paylaşımının rəy bölməsini bağlayıb. Xalq artistinin yayımladığı şəklə 20 mindən çox bəyəni gəlib.